Vətən müharibəsi şəhidləri ilə bərabər, Vətən müharibəsi iştirakçılarının da banklara və digər kredit təşkilatlarına olan borclarının silinməsindən əldə olunan gəlir vergidən azad edilir. Bu məsələ Milli Məclisin plenar iclasında müzakirəyə çıxarılıb. İclasda bir sıra sosial problemlər də gündəmə gətirilib. Vətən müharibəsində şəhid olmuş şəxslərin ailə üzvləri və əlillər üçün yeni vergi güzəştləri müəyyənləşir. Bu kateqoriyadan olan şəxslərə verilən maddi yardımın 20 min manata də kəssəsindən gəlir vergisindən azad olunması nəzərdə tutulur. Millət vəkili Siavış Novruzov gözəçlərin birinci Qarabağ müharibəsi şəhid ailələrinə də tətbiq edilməsini istədi. Millət vəkili Rəzi Nurullayevsə bələdiyyələrin problemlərinə diqqət çəkdi. Bildirdi ki, bələdiyyələri formal qurum kimi saxlamaqdansa bir dəfəlik ləğv etmək olar. Çünki yerli hakimiyyətlər mərkəzə tabedilir, vergilərin qalan hissəsi də mərkəzləşir. Bələdiyyə dotasiyayla yaşayır. Dünyanın hansı ölkəsində onlar dotasiyayla yaşayır? Onlarla bələdiyyə var idi ki, özləğini saxlaya bilirdi. İndi onları dəlimizə baxmağa vadar edək. Düzgün yanaşma deyil, əksinə bələdiyyə institutunun gücləndirilməsi üçün çalışmalıyıq. Əksini edirik. Bələdiyyənin effektiv işləməsi üçün onların üzərindən torpaq satan damğası götürülməli və üzərlərinə yerli inkişafın aid olması üçün yeni məsuliyyətlər və ciddi məsuliyyətlər qoyulmalıdır. Millət vəkili Fazil Mustafa isə bələdiyyə sənədlərinin etibarsız olmasından şikayətləndi. Hansı dövlət orqanında müraciət eləyirsən torpağı ilə yaxud da vətəndaş olalsın. Birinci soruşur, əlində nə sənəd var deyir bələdiyyəselə. Yo bələdiyyə sənədi etibarsızdır. Bu sənədi etibarsız olan bir yerli özünü idarə orqanına nə ehtiyac var? Mənasız bir qurum kimi niyə? Ancaq Sosial Müdafiə Fonduna büdcədən 11 milyon dəyəri ayıracağıq. Hamısı Sosial Müdafiə Fondunda orada izlənib gözləyir ki, bu pul ayrısını on götürsün. 2022-ci ilin dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı ölkədə yığılan dövlət rüsumlarının rüsumu toplayan orqanın büdcəsinə deyil, birbaşa dövlət büdcəsinə yönəldiləcəyi təsdiqləndi. Həmçinin gələn il ehtiyac meyarının 30 manat artırılaraq 200 manat məbləğində olacağı bildirildi. 2022-ci ilin həmçinin yaşayış minimumu ölkə üzrə 210 manat, əmək qabiliyyətli əhali üçün 220 manat, pensiyaçılar üçün 176 manat Uşaqlar üçün isə 193 manat bərabərləğində müəyyən edilir. Zümrəd İbrahimova, Yunus Əhmədli, ATV Xəbər.